AvParkda 7-ci zirvə beynəlxalq uşaq oyunlarının növbəti günündə bədii gimnastlar öz qüvvələrini sınadı. Balacalar arasında böyük idmana ilk dəfə addım atanlar da var idi. Bu onlar üçün ilk yarış idi. Bədii gimnastika yarışları uşaqlar arasında keçirilsə də, bütün reqlament və protokol qaydalarına tam ciddiyyətlə riayət olunurdu. Hər il olduğu kimi biz digər bütün rayonlarımızda da belə yarışlar keçiririk və bütün yarışlarımız əlimizdən gəldiyincə yüksək səviyyədə keçirilir. Demək olar ki, ən az bəlkə də 60 və 60-dan yuxarı gimnastlar iştirak edirlər. Və gimnastlar deyə bilərəm ki, hər yaş kateqoriya üzrə mükafatlandırılırlar. Və bu yarışların da keçirilmə səbəbi ondan ibarətdir ki, bizim gimnastlarımız gələcəkdə Azərbaycan çempionatlara çıxış üçün daha da hazır olsunlar. Gələcəkdə bizlər, məsələn, xarici yarışlara və s. onlar getdikdə artıq bütün zala hər şeyi öyrəşsinlər və daha da yüksək çıxışlarını icra etsinlər. Gimnastlar öz əllərindən gəldiklərini eləyirlər və hər yarışda hər gimnastın özünə görə öz çıxış prinsipi var. Yəni hər gimnast hər yarışda başqa bir nümayiş göstərir. Ona görə də yəni düşünürəm ki, bütün gimnastlar yəni hər bir çıxışda daha da üstünləşirlər. Həyatında ilk dəfə fəxri kürsüyə qalxan bu balacalar çox həyəcanlı idilər. Axı, bu onların ilk nailiyyəti idi. Fatimə, birinci yarışında ilk dəfədir çıxış edirsən? Bəli. Hansı hissləri keçirdin? Nə alındı, nə alınmadı? İstədiyin kimi çıxış edə bildin? Bəli. Sevinirsən ki, medal qazanmışsan? Sevinirəm. Gələcəkdə kim olmaq istəyirsən? Hansı medalları qazanmaq istəyirsən? Hansı çempionatı udmaq istəyirsən? Deyəsən, sən danışmaq istəyirsən. Sən olimpiya çempionu olmaq istəyirsən. Adın nədir? Rəya. Rəya, bu gün neçənci yeri tutdun? İkinci. İkinci yeri. Bəs niyə birinciyini tuta bilmədin? Çünki bir az yerlərdə mən... Səhvlərin oldu. Səhvlərin oldu. Bəlkə həyəcanlıydın, ona görə səhvlərin oldu. Gələcəkdə həyəcanlanmazsan. Şuşağan yarışında, Respublika yarışında, ikinci dəfədir ki, zirvə yarışında birinci. Rəqiblərin çox güclü idi. Mənim üçün yox. Məşqçinin verdiyi proqramı tam yerinə yetirə bildinmi? Bəli. İdmançının qələbəsi həm də məşqçinin qələbəsidir. Mən əlbəttə ki, çox sevinirəm və bu elə belə nəticə deyil. O, bizim həftədə 6 dəfə 6-7 saat işləməyimizin uğurudur, əziyyətidir, bəhrəsidir. Arzu edirəm ki, mənim uşaqlarım sırf bu yarışda tək yox, hər yarışda çalışırlar, həmişə heç vaxt medalsız qayıtmırlar. Və məncə bu, çoxlu işləməyimizin nəticəsidir. Uşaqların həyəcanı çox idi çıxış zamanı, yoxsa sizin bir məşqçi kimi? Əlbəttə, məşqçi kimi mən həyəcan keçirsəm də mən həmişə onu gizlədirəm və çox bildirimləm. Çünki Rusda demiş ki, отражается на детях. O uşaqların üstündə çox görsənir. Ona görə mən çalışıram, özümü başqa cür nastroyluyum və mənim uşaqlarım heç vaxt olmur ki, yarış qabağı əssinlər, pirjivat eləsinlər. Özünə güvənən idmançı və psixoloji mən onları tez-tez hazırlaşdırıram, tez-tez danışıram, valideynlərə qoymuram ki, onları ay birinci tut, ay birinci tut. Birinci yer vacib deyil, vacib tərtəmiz və qəşəng çıxış eləmək, publikanı cəlb etmək. Elə idmançı olur, baxırsan ki, birinci yerə çıxmır, zato publikanı cəlb edir və yaxşı çıxış edir. Özünü göstərmək lazımdır, bəli. Beləliklə, bugün 7-ci zirvə beynəlxalq uşaq oyunlarının bədii gimnastika yarışlarına yekun vuruldu. Sonda qaliblər təltif edildi.